Bir itkin elanını nəzərinizə çatdırım. 18 yaşlı İlahə İlham qızı Sadıqova bu ilin oktyabr ayının 19-unda yaşadığı Bakı şəhəri Nizami rayonu Rüstəmov küçəsi ev 20 mənzil 48 ünvanından günorta saat 12 radələrində çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 160-165 sm, orta bədən quruluşlu, şabaldı qıvrım saçları var, ağ bənizli. Bu şəxsi görüb tanıyanlardan və yaxud da onun barəsində məlumatı olanlardan 012-422-1229 şəhər nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.